Bakının heyətində 17 yaşlı Nicat Abdullayev bu oyunda meydana daxil oldu və əvəzici heyətdən gələn bu futbolçunu mən elə onun əvəzici heyətdə oynadığı məqamlardan izləmişəm. Çox istedadlı futbolçudur və gənc futbolçuları start heyətində olmasa belə, heç olmasa sonradan meydana daxil olmasını görəndə sevinirik və ümid edirik ki, bir neçə ildən sonra həm Nicat Abdullayev, həm onun bir komanda yoldaşı var, Nurlan Novruzov da səhv etmirəmsə, o da çox istedadlı futbolçumuzdur, gənc futbolçudur və məhz gələcəyimizi bu futbolçulara bağlayaq. İndidən bu uşaqlardan heç olmasa oyunun sonunda istifadə etməyə başlayaq ki, artıq bir neçə ildən sonra onlar parlasınlar və futbolumuza öz inkişafını, öz tövbəsini versinlər. Bir az da gəncləşdirmək lazımdır mənə gəlir ki, Bakının əvəzici heyəti birinci yerdə gedir və orada 93 təvəllüddü uşaqlar var. Ümumiyyətlə, Bakı kimi klublarda bax, bəzi işlər var ki, anlaşılmayandır. Anlaşılmayan nədir? Bakı əvəzici heyətinə səhv etmirəmsə, yəni məndə olan məlumata görə ən yaxşı maliyyə buraxan, ən yaxşı şərait buraxan bir komandadır. Yəni yüksək səviyyədə təşkil olunub əvəzici heyəti. Amma bu gün əgər sənin əvəzici heyətindən əsas heyətə futbolçular keçidi yoxdursa, yəni gəlmirlərsə və bu xərclədiyin pullar havaya sovrulur, ümumiyyətlə əvəzici heyət anlamı tək Bakıda deyil, bir çox klublarda öz əhəmiyyətini itirir. Yəni əvəzici heyətin varlığı, yəni ona görə mövcudluğudur ki, yəni burdan əsas komanda onun üçün gəlməlidir. Əgər gəlmirsə, deməli əvəzici heyət sadəcə PFL-ın qoyduğu bir şərtdirsə onu icra edir. Bizdə isə üzr istəyirəm, əksinə bir neçə klubda təcrübəli futbolçuları formasını itirməmək üçün əvəzici heyətə göndərirlər və yuxarı pillələrdə qərar tutan bir neçə klubun əsas heyət, deməli əvəzici heyətin futbolçuların əksəriyyəti Premier Liqada oynayan futbolçulardır. Rusiyada mən bildiyimə görə elə bir təcrübə var. Futbolçular formadan düşməsin deyə, yəni istifadə eləyirlər. Amma yəni belə deyək. Yox, mən sizin sözünüzə dəstək kimi deyirəm ki, yəni oradan gəlməlidir əsas heyətə. Oradan da gəlməlidir, buradan da getməlidir. Amma bizdə Bakının əvəzici heyəti əsasən 93-cü il təvəllüdlü uşaqlardan təşkil olunubdur. Bu Bakının rəhbəri, mən söhbət eləmişəm məşqçilərlə. Bakının rəhbəri biraz qorxuzur ki, 93-cü il uşaqlardır, bunlar heyətə uyğunlaşa bilməz, xal itirərik. Yəni çempionatın gedişində bundan istifadə edə bilmir. Hələ onlar şübhə eləyir ki, növbəti mövsümdə də biz 93-cü illərdən necə istifadə edəcəyik. Amma bir məsələ var ki, bir neçə gün bundan qabaq Nail Əliyev vitse prezident təyin olunub və sırf uşaq futboluna nəzarət eləyəcək. Məncə bu insanın kifayət qədər çəkisləri var, sözünü də deyə bilər və inteqrasiya olmasını məncə mən də 93-cü il təvəllüdlü uşaq futbolçu, ona uşaq demək artıq doğrudur, 18 yaşı var. 18 yaşında Banişevski Braziliyanın qapısına gol vururdu. İndi bizdə bir tendensiya yaranır. 23 yaşında, 24 yaşında futbolçu, gənc futbolçu deyirik. Messi 23 yaşında dünyanın fəthi. 23 yaşlı futbolçu, futbolçu. O gənc futbolçu deyir artıq. O orta yaşlı futbolçudur. Ümumiyyətlə, mən səhv eləmirəm səni bu vurğulayım, hər dəfə vurğulayıram. Misal üçün, mən indi maraqlanıb soruşuram. Yunus Seynov, misal üçün, səhv etmirəm 17 yaşında. Misal üçün, sən Aslan, neçə yaşında debüt eləmirsən böyük futbolda? Böyük futbolda mən aradasa 18-19 yaşımda artıq. Yunus Seynov, misal üçün, 18 yaşında, Nazım Süleymanov 17 yaşında, Kamal Bülev səhv etmirsə bizə danışırdı. 17 yaşında master... Komanda Masterovda artıq bizim debüt etmişdi. Bizim dövrümüzdə siz legioner yox idi. Amma daha çətin idi, yəni komanda da az daha idi. Daha çətin idi, amma yəni potensialı olan futbolçu oynayırdı. Yəni onu qeyd eləmək istəyirəm ki, bugün bizim 17 yaşlardan ibarət milli komandamız yaxşı nəticələr əldə eləyir. Yəni turnirlərdə iştirak edir. Mən şəxsən görmüşəm onların oyununu. Qazaxıstandakı prezident kubokunda. Amma ki, bunun dalı gəlməsə, yəni onlar da heç nə olacaqlar. Yəni çünki 17 yaşlı futbolçular, 18 yaşlı futbolçular indi yəni əsas milli çempionatda, yəni Premier Liqada iştirak eləmədilər. Ən azından o futbolçulardan 3-ü 4-ü ən azından hərə bir komandada heç olmasa, yəni əvəzedici heyət da olsun, yəni ikinci hissədə bir 10 dəqiqə də olsun çıxmalıdır. Düşünürəm ki, həm Neftçinin, həm Bakının indi ən gözəl şansları var ki, öz cavanlarından istifadə edib. Yəni, söhbət məncə yalnız bu mövsümün sonundan getmir. Ümumiyyətlə, növbəti mövsümdə. Mən sevinirəm, Abşeron komandası indi gəlir. Mübağır Rısayevin xüsusi yanaşması var. Yəni, o mütəxəssislə bəzən söhbətlərimiz də olub bu arada. Yəni, o güvənir. Gənc futbolçulara güvənir, heyətdə 21 yaşlar, 19 yaşlar olan yığmalardan da futbolçular var və açıqlama da verib ki, biz Premier Liqaya gəlsək də bu yolumuzdan dönməyəcək və əsasən yerli gənc futbolçulara ümid bağlayacaq. Yəni 12 komanda 12-də çempionluq mübarizə apara bilməz, bu mümkün deyil. Yəni bugün bizdə elə klublar var ki, bilir çempionluq mübarizəsi apara bilməz, yenə legionerləri toplayır. Yəni heç olmasa indi aparıcı komandaların başa anladığı, yəni bunların bir istəyi var və çətin də o istəyi, yəni legionerlərsiz həyatı keçirmək. Amma bütün 12 komandanın belə eləməsə düzgün deyil. Yəni ortabab klublar var ki, onlar mütləq
gərək yerli futbolçulara, gənclərə güvənsinlər. Bakı indi 6-cı yeri tutdu legionerlərin, bir dəstə legionerin, 15-17 legionerlərin 6-cı yeri tutdu, nə oldu, bir şey oldu ki, indi Azərbaycanlı futbolçu olsa nə olacaq 6-cı yeri tutun ki, Bakı gərək qarşısına məqsəd qoysun ki, bax, o 6, indi o əvəzici yetdi ki, 18 yaşlı uşaqlar, Nicat kimi, yəqin ki, siz dediniz, orada Nurlan adında da biri var. Mən tam adlarım bilmirəm. Bəlkə də çox var, yəni mən adlarım, mən, var, adlarım mən bilmirəm, amma yəqin ki, Nicat o heyətdə çəkinir demək o şey rəqiblərindən. Çox gözəl onu göstərir. Bülənd Qorxmazın vaxtında səhv eləməyəsə, onlar kubok oyunlarında meydana çıxıb qol da vurmuşlar. Onlar meydançaya gələn bunları meydançaya buraxmaq lazım. Amma onlar şübhələnirlər ki, qorxurlar ki, biz bunları buraxsaq, gələnlər biz çempion ola bilmərik. Olma, çempion olmaz. Ümumiyyətlə, mən, bax, bizdə yanaşma bilirsiniz necədir, Urfa müəllim. Bizdə yanaşma səhvdir. Biz gərək, yəni belə deyək də, hamı o məqsədi qoymasın, mən çempionluq oynarım. Məqsəd qoysun ki, mən super kollektiv yaratmalıyam və o super kollektiv yaradandan sonra da o çempionluq özü gəlib tapar. Özü gələcək təbii. Və bugün misal üçün yenə deyirəm, son 2 ildə Qarabağ çempion olmadı. Nə olsun ki, yəni Avrokuboklarda tarix yazdı. Bugün ölkənin ən məşhur klublarından biridir. Yəni yenə deyirəm, möhtəşəm bir kollektiv yaratmaq lazımdır, vəhdət eləmək lazımdır. Super legioner transferləri yanaşı gənc yerli futbolçu və ya təcrübəli yerli futbolçu fərq etməz. Həmin o kollektiv belə möhtəşəm formalaşandan sonra da, yəni yaxşı oyun olan yerdə yaxşı nəticə keçdirə özünü tapmalıdır. Yəni mümkün deyil, yəni belə olmalıdır. Yəni, o baxımdan məncə hədəfi düz qoymaq lazımdır. Birlik komanda, birlik komandalar olmaz. Bakı kimi komanda, Xəzər Lənkəran kimi komandalar bunlar birlik komandalardır. Çünki onların legionerləri bu gün var, sabah yox. Sabah bir yerdən yaxşı bir təklif gəldi, gedəcək. Amma belə uşaqları meydançaya bura. Məncə Neftçinin 7 dənə oyunçusu çıxdı. Legioner getsə belə 5-6 dənə legioner tapıb gətirib bunlarla oynadacaq bir yerdə və komanda nəticə göstərəcək. Neftçi 7 yeni futbolçu ilə Interin son ölkə çempionuna qarşı oynadılar və heç də onlardan geri qalmadılar. Bu bizdə bu rəqabət biraz doğru qurulmuyor. Ancaq çempionluq uğrunda qurulur, elə deyir. Komanda yaratmaq uğrunda, futbol yaratmaq uğrunda. Məncə legioner limitinə də yenidən baxılmalıdır və ümumiyyətlə ümumi siyahı var. Yəni icazə vermək olmaz ki, ümumi siyahıda 30 nəfər legionerin adı getsin iştirak ərizəsində. Yəni bütün bunlara bir nöqtə qoyulmalıdır. Bəli, ola bilər bu gün bu dediklərim kimlər səhv etməyə bilər, kimlərsə bundan pul qazana bilər, kimlərsə işi bundan gedir. Amma yəni futbolumuzun inkişafını istəyiriksə və əgər bu gün Azərbaycanda elə legionerlər var ki, yerli futbolçulardan heç nəyə fərqlənmirlərsə, yəni buna imkan vermək lazım deyil. Yəni, inkişaf istəyirsən, sən nələrisə sən qarşısına almalısan, bu mütləqdir və vacibdir. Bax, elə bu az... Bölgələrdə futbolumuzun durumunu araşdırmağa davam etdiririk. Hal-hazırda Göyçay rayonundayıq. Təbii ki, bu regionda da futbol olsa, 1-ci divizyon komandası təşkil olunsa çox yaxşı olardı. Və bugün məhz bu oyundan sonra biz bu uşaqların hansı potensiala malik olduğunu araşdırıb öz hesabatlarımızı hazırlayacaq. Lakin gedib gördük ki, stadionun vəziyyəti futbolumuzda dövr eləyən maliyyəni əks etdirməyir. Bununla belə yerli gənclərin futbolu olan marağına şübhəmiz qalmadı. Sağ olun, mən birinci məni bura dəvət etdiyinizə görə söz təşəkkürümü bildirirəm. Biz bir iki oyun izlədik burada. Yəni oyunda düzdür, mən oyuna baxdıqca orada yəni deyə bilmərəm ki, hansı perspektivli bir futbolçu gördüm. Düzdür, yəni rayon səviyyəsində texnikal oyun nümayiş etdirməyə çalışdılar, oyun göstərməyə çalışdılar. Ancaq məni burada ən çox diqqətimi çəkən şey burada futbolu olan maraq mənim diqqətimi daha çox cəlb elədi. Futbolun kütləviliyinə nail olmaq üçün bölgələr üzrə xüsusi araşdırma qrupları yaradılmalı və həmin bölgələrdə futbolu olan maraq, infrastruktur, yerli gənclərin potensialı və digər məqamlar əsasında hesabatlar hazırlanmalıdır. Həmin hesabatlar əsasında bölgələrdə ilk ilində AFFA-dan maliyyələşmək şərti ilə 1-ci divizyon səviyyəsində klublar yaradılmalı və daha sonra yerli sponsorların köməyi ilə həmin klublar fəaliyyətini davam etdirməlidir. Ümid edirik ki, AFFA rəhbərliyi Göyçaylıların futbolu olan həvəsinə biganə yanaşmayacaq və balansında olan stadionu əla vəziyyətə gətirib 1-ci divizyon səviyyəsində komandanın yaradılmasına kömək göstərəcək. Bəli, sujetdə də qeyd etdik ki, yəni bu işlərə daha ciddi yanaşmaq lazımdır və bir günə hesabat eləmək mümkün deyil. Həftələrlə orada xüsusi qruplar əyləşib oturub iş görməlidirlər. Müəyyənləşdirməlidirlər ki, bu zonada və söhbət yalnız Göyçaydan deyil, ümumiyyətlə bütün bölgələrdə bu potensial necədir, futbola maraq necədir, infrastruktur hansı vəziyyətdədir, bu zonada sponsorların vəziyyəti necədir, yəni hansı insanlar hansı qurumlara başçılıq edir və onların futbola marağı hansı dərəcədədir. Yəni bütün bunlardan bir hesabat hazırlanıb, məncə bölgələrdə 2-3
200 min, 150 min manatlıq büdcəsi olan illik büdcədən söhbət gedir. Klublar yaratmaq olar və birinci dəstə eybi yox, qoy sonuncu pillədə qərarlaşsınlar, amma futbol oynamağa bacarsınlar, öyrənsinlər, komanda qəbul etsinlər, qonaq meydanlara getsinlər. Misal üçün, biz AFFA-nın illik hesabatına nəzər salıqda görürük ki, vitaminizasiya səhv etməsə 800 min marketingə bir neçə milyon. Yəni bu pullara biz bir 10 bölgədə futbol yarada bilərik. Məncə bu məqama xüsusi diqqət yetirmək lazımdır və ümid edirəm ki, AFFA və bildiyimə görə artıq hələ bu Göyçay zonasında da olub, həmin stadiona da baxıblar. Amma artıq hansısa biz futbol istəyiriksə, birinci divizyonda komandaların sayını artıq 25-ə, hətta yeri gəlsə, 30-a yeri gəlsə zonlar üzrə mübarizəyə çatdırmalıyıq. Yəni, başqa cür variantlar yoxdur. Çünki aşağı divizyonda mübarizə gərgin olmasa, həmin aşağı divizyondan yüksək liqaya, premier liqaya gələn komandaları rəqabətə davam gətirə bilməyəcəklər. Aslan, istəyən birinci kəlmə sən də fikirlərini. Yəni, mən də sizlə tam razıyam. Orada alt yazı yazılmışdı ki, yəni futbolun inkişafının açarı bölgələrdədir. Bu tam nöqtəyə düşür. Və hesab edirəm ki, bu cür bölgələrdə ən azından heç olmasa bir futbolçu əgər milli komanda səviyyəsində inkişaf edib çıxa biləcəksə, bu Azərbaycan futbolunun irəli getmək üçün atılan addımlardan biri olacaq. Və düşünürəm ki, həm AFFA, həm də ki, rayon icra hakimiyyəti, yəni bu strukturlar ən xüsus, yəni icra hakimiyyəti əgər futbola laqeyddirsə, nə federasiya burada kömək edə biləcək, nə heç bir kəs kömək edə bilməyəcək. Çünki yetərincə bu praktikada olub, əgər rayon icra hakimiyyəti futbolu istəmirsə rayonunda olsun, yəni ona laqeyd baxırsa, o komandanın ömrü elə maksimum bir il çəkir. Çox maraqlı bir məqam var ki, yəni Göyçaydə biz olarkən, düz adını indi xatırlamıram, icra hakimiyyətində şöbə müdürü bizimlə idi və hiss edirəm ki, çox böyük maraq, həvəs var bu insanlarda, təşkilatçılıq da yüksək idi. Və məncə Göyçay həm də rayon olaraq çox gözəl bir rayon, rayonu səliqəli rayondur. Həm coğrafi mövqe olaraq da əsl futbol, yəni orada hava şəraiti də buna imkan verir ki, meydanın yaxşı vəziyyətdə qalma. Yəni il boyu ən azından bəlkə də yəni 1-2 ay meydan yararsız halda ola bilər. Amma Aslan, bax bir məqam deyim, bizdə futbol veteranları çoxdur. Təbii ki, hamısı üçün iş yeri də yəni, tapmaq elə asan məsələ deyil. Bax, bugün veteranları götürüb, misal üçün, klublar yaratmaq olar, Göyçayda, digər regionlarda. Həmin o veteran futbolçuları aparıb həmin klubların başına qoymaq olar və AFFA-dan da xüsusi maliyyə işlərin məşğulunu digər adam da aparmaq olar və beləliklə, sırf o bölgədən olan uşaqlardan ibarət kollektivlər yaradıb birinci divizyona mübarizə üçün yəni hazırlamaq olar və həmin klubları 200 minlik büdcənə məncə saxlamaq olar və şərt deyil ki, bunlar həmişə AFFA-dan maliyyələşsin. Bir il, iki il AFFA-dan maliyyələşirlər, hazır bir klub formalaşır və bundan sonra artıq sponsorlar tapmaq da daha rahat olar. Çünki sponsorlarda hazır bir məhsula daha tez gələnməyə üstünlük verərlər, nəinki sıfırdan nəyəsə başlamağa. Təbii ki, yəni doğru deyirsiniz və mənə belə gəlir ki, federasiyada yəni bu struktur qurmaq mənasında işlər gedir, amma ki, yəni bu xırda amma bir iş deyil. Amma illər keçir, yəni illər gedir, itirir. Amma yəni, bu xırda bir iş deyil, yəni bu böyük bir işdir. Və düşünürəm ki, yəni bu süjetdən sonra, yəni sizin də bir əməyiniz var ki, bu süjetdən də sonra, yəni ən azından bir bölgəmizdə də futbola maraq oyanacaq. Yəni bu süjetdən sonra, yəni məhsələ Göyçayda, yəni bu işlə bağlı əlaqədar təşkilatlar, yəni AFFA nəzərə alıram. Yəni bu işlə bağlı heç olmasa bir iş görəcəklər. İnşallah ümid edirəm. Urfa müəllim, qısaca çünki vaxtımız çox. Ola bilər sabah Göyçayda da futbol komandası yaransın və ucarda da yaransın, amma bütün bunlar futbol demək deyil. Futbol kompleks yanaşmaq lazımdır, futbol kütləviləşməlidir. Bütün ölkənin hər yerində futbol komandaları olmalıdır. Ən azından bir addım 3 il bundan qabaq aprel ayında öz qəzetimizdə futbol strukturu layihəsi təklif elədim. 110 komandalı bir Azərbaycan futbolu təklif eləmişdim. 110 komandaları. Onlardan səhv eləmirəmsə 32, 14, 56 deyəsən peşəkar komanda, qalanları da həvəskar komandalar idi. Bütün ölkəni futbol bürüməsə uzaq gedə bilməyəcəyik. Bizim bəlamız odur ki, bütün bölgələrdə yoxdur. Bəzən Azərbaycan çempionatına, Premier Liga, Bakı çempionatı deyirlər. Urfa müəllim, tamamilə sizlə razıyıq və ümumiyyətlə həmin sizin o layihənizi gördüyüdə də çox maraqlı idi və maraq bürümüşdü. Mən elə düşünürəm ki, misal üçün 110 komanda deyilsə, gəlin artıq onu 109-a indirsək, daha yaxşı olar, artıq nəsə iş görmüş olaraq. Ona görə ümid edirəm ki, yəni günlük verişimiz bu qədər. Yəni çox sağ olun studiyamıza gəldiyiniz üçün. Ümid edirəm ki,
fikrimi tamamlayım və sağolaşım. Deyirəm ki, Azərbaycan futbolunu kütləviləşdirmək baxımından, kütləviləşdirmək naminə artıq işlərə start vermək lazımdır və hər il artıq bir neçə klubu Azərbaycan futboluna bəxş etmək lazımdır. Məndə olan məlumata görə bəzi klublar, bəli, PFL-in, AFFA-nın sayəsində artıq mövcudluğu var və birinci divizyonda mübarizə aparırlar. Amma artıq onların sayını günü-gündən artırmaq lazımdır. Hər itirilən gün Azərbaycan futbolunun ziyanına işləyir. Bunu nəzərə alıb, məncə, hamımız əl-ələ verib işləməliyik. Elə bu arzuyla gəlin həftəyə qədər sağ olun, salamat qalın.